Hər birinizi salamlayıram, əziz kimya sevərlər və kimyadan imtahana hazırlaşan abituriyentlər. Biz keçən dəfə kimyadan, deməli, maddələrin, fiziki və kimyəvi xassələrini öyrəndik. Sonra qarışıqların növləri və onların ayrılma üsulları öyrəndik. Bugün isə maddələrin tərkibinə görə təsnifatını öyrənəcəyik. Deməli, maddələr tərkibinə görə iki yerə bölünür, bəsit və mürəkkəb maddələr. Bəsit maddələr hansı maddələrə deyilir? Deməli, tərkibi eyni növ atomlardan ibarət olan maddələrə bəsit maddələr deyilir. Yəni, biz maddənin formuluna baxdıqda, orada ikinci bir başqa element atomu görmürük. Yalnız bir növ element atomundan ibarət olan maddələrə bəsit, lakin iki və daha artıq müxtəlif növ element atomlarından ibarət maddələrə isə mürəkkəb maddələrə deyilir. Bəsit maddələrə misallar göstərək. Məsələn, tutaq ki, O3. Məsələn, ozon. Niyə bu bəsit maddədir? Çünki tərkibində yalnız oksigen elementi görürük. Başqa bir element görmürük. Və yaxud S8 buna kristalli kükürt deyilir. Bəsit maddədir, çünki yalnız tərkibi kükürtdən ibarətdir, S-dən ibarətdir. Və yaxud başqa, məsələn, buna ağ fosfor deyilir, P4 bəsit maddədir. Çünki tərkibi yalnız P element, fosfordan ibarətdir. Bir də var ki, mürəkkəb maddə. Tutaq ki, suyun formulu H2O. Su niyə mürəkkəb maddədir? Çünki fikir verin, tərkibində həm hidrogen atomu var, həm oksigen atomu var. Yəni, iki müxtəlif element atomundan ibarətdir. Deməli, maddənin tərkibinə baxırıq. Əgər maddənin tərkibində ən azı iki müxtəlif element atomu varsa, o olur mürəkkəb maddə. Məsələn, nitrat turşusu, HNO3 mürəkkəb maddədir. Niyə? Çünki tərkibində həm hidrogen, həm azot, həm də oksigen elementi var. Üç müxtəlif element atomu olduğu üçün tərkibində bu da olur mürəkkəb maddə. Mənə elə gəlir ki, bu sadədir. Yəni, bunun formulu veriləndə ki, bəsit və mürəkkəb maddəni göstərin, dediyimiz qayda ilə tapmaq, yəni asanlığına tapa bilərik. İndi görək, bəsit maddələr özlərini üç yerə bölmək olar. Deməli, nələrdir o? Metallar, qeyri-metallar, bir də təsirsiz qazlar. Onlara nəcib qazlar da deyilir. Deməli, metalların ümumiyyətcə xarakteri xüsusiyyətləri hansılardır? Metallar metal parıltısına malikdir, istili elektriki yaxşı keçirir. Sonra metallar, deməli, döyülüb yastılana bilir, plastikdir. Bir də demək olar ki, metalların hamısı bərk halda olur. Amma bir dənə metaldan başqa, o da civədir. Deməli, civə yeganə metaldır ki, onun da kimyəvi işarəsi bu cür yazılır. Bu, maye haldadır. Civə deyəndə çox vaxtı, məsələn, ağlımıza termometr gəlir. Termometrdə, yəni, biz civəni müşahidə edə bilərik, görə bilərik termometrdə. Sonra, bir də metalların yavaş-yavaş artıq işarələrini öyrənməyə bacarmalıyıq. Məsələn, dəmir deyəndə, İşarəsi usatlarım yazmağa bacarmalıyıq, ferium və yaxud mis, kuprum. Sonra, məsələn, xrom, alüminium, natrium və s. Metalların və görürük ki, metallar hamısı bir atomlu, bəsit maddə əmələ gətirir. Heç vaxt metalın indeksində iki və daha artıq belə qiymət ola bilməz. Bütün metallar bir atomlu, yəni bu kimyəvi elementin işarəsini də göstərir metallarda, həm də bəsit maddəni göstərir. Qeyri-metallar, deməli, qeyri-metallar metallardan fərqli olaraq kövrək olur, yəni elastikliyi olmur. Sonra metal parıltısına malik olmur, istili elektriki keçirmir qeyri-metallar və metallardan fərqli olaraq qeyri-metallar həm bərk, həm maye, həm də qaz halında nümayəndələri var. Bunları, məsələn, mən formullarını yazacağım, əzbərləmək lazımdır. Tutaq ki, görək hansı qeyri-metallar çox atomlu, bərk halda bəsit maddə əmələ gətirir. Üç dənə
deməli qeyri-metal var ki, onu əzbər bilməliyik. Məsələn, P4, deməli P fosfordur, qeyri-metaldır. Sonra S8, S kükürtü qeyri-metaldır, bir də yod. Bax, bu üçü adi şəraitdə bərk halda bəsit maddələrdir. Və bunlara çox atomlu deməli, bəsit maddələr deyilir. Sonra, indi çox atomlu, maye halda bəsit maddə əmələ gətirən qeyri-metal bromdur. Bax, bunu əzbər yadımızda saxlayaq ki, çox atomlu, maye halda bəsit maddədir. Bəs görək, çox atomlu qaz halında bəsit maddələrə nəyə misal göstərə bilərik? Məsələn, H2, sonra Xlor-2, F2, O3, O2, N2 və s. Bax, bu yazdığımız bəsit maddələr nəyə misaldır? Çox atomlu qaz halında bəsit maddələr. Bax, bunlar çox atomlu qaz halında bəsit maddələrə misaldır. Sonra biz bir də demişdik ki, nəcib qazlar və ya təsirsiz qazlar var ki, onların da formulu helium, neon, argon, xenon, kripton. Bax, bunları misal göstərə bilərik. Bunlar nə adlanır? Deməli, nəcib qazlar və ya təsirsiz qazlar. Və nəcib qazlar və ya təsirsiz qazlar hamısı bir atomlu qaz halında bəsit maddələrə misaldır. Məsələn, testlərdə düşəndə ki, hansı sırada bir atomlu qaz halında bəsit maddələr var, olsa bax, bunları götürməliyik. Məsələn, deyə bilər ki, hansı sırada çox atomlu bərk halda bəsit maddələr var, bax, bu üçünü götürməliyik. Çox atomlu maye dedikdə brom, çox atomlu qaz halında bəsit maddələr dedikdə isə bunları götürürük. Deməli, bu da oldu bəsit maddələrin təsnifatı. İndi burada, məsələn, oksigen gördük ki, iki dənə müxtəlif bəsit maddə əmələ gətirdi. Bu, oksigen qazıdır, bu isə ozon qazıdır. Fikir verin, hər ikisinin tərkibində oksigen elementi var. Ancaq biri 2 atomludur, biri 3 atomludur. Deməli, bu cür, məsələn, bax, hər iki bəsit maddənin hansı elementi əmələ gətirir? Oksigen elementi. Deməli, bəzi elementlər var ki, onlar müxtəlif 2 və daha artıq müxtəlif bəsit maddə əmələ gətirə bilir. Buna allotropik şəkil dəyişmə deyilir, allotropiya deyilir. Hansı elementlər allotropik şəkil dəyişmə əmələ gətirir, onları əzbər bilməliyik. Biri dediyimiz oksigen, sonra oksigenin hansı allotropik şəkil dəyişmələri oldu? Oksigen və ozon. Sonra var fosfor. Fosforun 3 dənə allotropik şəkil dəyişməsi var. Ağ fosfor, qırmızı fosfor, bir də qara fosfor. Sonra kükürt. 2 dənə allotropik şəkil dəyişməsi var. Bir var kristallik kükürt, bir var plastik kükürt. Həməşə kristallik kükürt deyəndə o saat ağlınıza S8 gəlməlidir. Bir də ağ fosfor deyəndə ağlınıza P4 gəlməlidir. Bunların indeksləri ilə əzbər bilmək lazımdır. Sonra var allotropik şəkil dəyişmələrdən karbon. Karbonun 4 dənə allotropik şəkil dəyişməsi var. Deməli, almaz, qrafit, fullerin, bir də karbin. Bir də silsiumdur ki, o da kristallik silsium, bir də var amor silsium. Deməli, bax, bu 5 dənə elementi əzbər bilmək lazımdır ki, bunlar allotropik şəkil dəyişmə əmələ gətirir və allotropik şəkil dəyişmə, deməli, iki səbəbdən yarana bilər. Bir, atom saylarının müxtəlif olmasından ki, məsələn, baxın, 2 atom buradadır, 3 atom buradadır. Bir də kristal qəfəsin quruluşuna görə. Məsələn, tutaq ki, kükürdün misal göstərək. Baxın, bu baxın, indi mən çəkdiyim
çüçürt, kristalli çüçürtü görsünüz mü? Kapalı quruluşlu S8, 8 atomlu. Bir de var ki, bu formada zikzak vari, baxın. Bir de var bu formada. Buna ise plastik çüçürt deyilir. Görsünüz, quruluşuna göre bir-birine farklanır. Bu kristalli çüçürtü, bu da plastik çüçürtü. Demeli, bu da ikinci səbəbdən yaranır. Demeli, allotropik şəkil değişmə. Sonra, deməli, basit maddələr haqqında danışdıq. Mürəkkəb maddələr də dedik ki, tərkibində iki və daha artıq müxtəlif növ element atomu varsa, o olur, deməli, mürəkkəb maddələr. Mürəkkəb maddələri də mənşəyinə görə iki yerə bölmək olar, üzvü və qeyri-üzvü maddələr. Biz üzvü və qeyri-üzvü kimyanı keçdikdə, o üzvü və qeyri-üzvü maddələrin formula baxan kimi tanıyasınız ki, hə, bu üzvü maddədir, yoxsa qeyri-üzvü. Amma deyək hələ biz üzvü və qeyri-üzvü kimyanı keçməmişik, amma formula baxanda necə seçə bilərik ki, bu üzvüdür, yoxsa qeyri-üzvüdür? Bunu seçmə qaydası belədir. Ümumiyyətcə, üzvü maddələr deyəndə onlara karbon birləşmələri də deyilir. Yəni, bütün üzvü maddələrin tərkibində karbon var. Deməli, biz üzvü maddələri necə tanıyarıq? Tərkibində karbon. Karbonun da işarəsi budur. Əgər tərkibində karbon varsa, o üzvüdür. Yoxdursa qeyri-üzvüdür. Ancaq bəzi mürəkkəb maddələr var ki, istisnalıdır. Onun tərkibində karbon olsa da, üzvü yox, qeyri-üzvüdür. Onları necə tanıyasınız? Məsələn, metalların karbonla birləşmələri var ki, tutaq ki, kalsium C2, alüminium 4C3, sonra karbonun əmələ gətirdiyi oksidlər var ki, CO2-dur, CO2-dir. Onların əmələ gətirdiyi, məsələn, karbonun əmələ gətirdiyi turşu, karbonat turşusu, bir də onun əmələ gətirdiyi duzlar. Məsələn, siz necə seçəsiniz? Əgər metalın yanında CO3 varsa, deməli, o üzvü yox, qeyri-üzvü maddədir. Tutaq ki, fikir verin, kalsium CO3. Bax, formulu görən kimi, o saat bilməlik ki, bu qeyri-üzvüdür. Nə olsun ki, tərkibində karbon var? Axı, baxın, dedik ki, CO3-ü varsa qeyri-üzvüdür. Və yaxud kalium HCO3, bu da CO3 görən kimi, o saat bilmək lazımdır ki, bu üzvü yox, qeyri-üzvüdür. Və yaxud kalsium HCO3-2. Bax, bu qaydada bu cür maddələri görəndə, o saat bilmək lazımdır ki, bunlar üzvü yox, qeyri-üzvü maddədir. Amma məsələn, başqa tutaq ki, CH4 gördük. Fikir verin, tərkibində karbon var və istisnaların içərisində yoxdur. Deməli, üzvüdür. Və yaxud tutaq ki, belə bir maddə tərkibində karbon var və istisnaların içərisində yoxdur. Deməli, bu da üzvü maddədir. Və yaxud başqa birindəyək. Baxın. Bu maddə üzvüdür. Niyə? Çünki karbonu var və tərkibində karbon olan istisnaların içərisində də yoxdur. Biz sonra öyrənəcəyik, məsələn, qeyri-üzvü maddələr özləri də təsnifata bölünür. Məsələn, oksidlər, əsaslar, turşular və duzlara. Üzvü maddələrin də, məsələn, təsnifatı var. Karbohidrogenlərdir, spirtlərdir, karbon turşularıdır, zülallardır və s. Bu cür təsnifatlara bölünür. Biz artıq bugün öyrəndik ki, deməli, maddələr tərkibinə görə iki yerə bölünür. Bəsit maddələr və mürəkkəb maddələr. Dedik ki, bəsit maddələr necə seçirik? Tərkibində yalnız eyni növ element atomu olur. Amma indi bəzən bizə formul verilmir, ad verilir. Adı veriləndə onun bəsit maddə olduğunu necə biləsiniz? Məsələn, əgər metal adıdırsa, tutaq ki, dəmir. Hə, o saat bilərik ki, metaldır deməli bəsit maddədir. Və yaxud tutaq ki, fosfor deməli bəsit maddədir. Və yaxud əgər allotropik şəkil dəyişmə adıdırsa, o da bəsitdir. Məsələn, almaz. Almaz karbonun allotropik şəkil dəyişməsidir. Deməli, hə, bəsit maddədir. Və yaxud ozon. Ozon
oksigenin allotropik şəkil dəyişməsidir. Deməli, bəsit maddədir. Bax, bu qaydada allotropik şəkil dəyişmələr, metal adlarını görəndə, bu qaydada olsa bilərik ki, bəsit maddələrdir. Sonra, bir də artıq biz keçən dərsimizdə öyrənmişdik ki, qarışıqlar, biz keçən dərsimizin keçəndə demişdik ki, maddələri, kimyəvi birləşmələri, mürəkkəb maddələri öyrənəndə qarışıqlarla kimyəvi birləşmələri bir-birinə fərqləndirən xüsusiyyətlərə baxarıq. İndi onlara baxaq. Tutaq ki, bir qab götürək. Bu qabda oksigen qazı ilə hidrogen qazının qarışığı var. Digər qabda isə hidrogenlə oksigenin birləşməsi olan su var. Deməli, bu qarışığa misaldır. Bu isə kimyəvi birləşməyə misaldır. Bunların, məsələn, fərqləndirən nədir? Bir, yadınızda saxlayın. Qarışığın tərkib hissələri öz xassəsini saxlayır. Amma kimyəvi birləşmənin tərkib hissələri, yəni onu əmələ gətirən elementlər öz əvvəlki xassələrini saxlamır. Deməli, birinci fərq nə oldu? Qarışıqların tərkib hissələri öz əvvəlki xassələrini saxlayır, amma birləşmənin tərkibindəki elementlər öz əvvəlki xassələrini saxlamır. Bunu belə yoxlaya bilərik. Əgər biz hidrogenlə oksigen qarışığına kiprit yandırıb salsaq, burada partlayış, belə deyək, yanma baş verəcək. Səbəb nədir? Çünki hidrogen yanan qazdır, oksigen isə yanmağa kömək eləyir. Deməli, burada sübut olundu ki, əgər burada yanma baş verdisə, deməli, hidrogen öz xassəsini saxladı ki, yandı da. Oksigen də yanmağa kömək elədi, hidrogeni yandırdı. Amma görək biz suyu yanarmı su? Xeyir. Çünki artıq onun tərkibindəki element hidrogen yanıcılıq xüsusiyyətini, oksigen isə yanmağa kömək etmək xüsusiyyətini itirib. Bax, bir fərq bu oldu. Sonra, ikinci bir fərq. Qarışığın tərkib hissələrini fiziki üsullarla bir-birindən ayırmaq olur, amma kimyəvi birləşməni fiziki üsullarla ayırmaq olmur. Nədir fiziki üsul? Bizim keçən dərsimizdə demişdik, distillə, buxarlandırmaq, o eyni cinsli və müxtəlif cinsli qarışıqların ayrılma üsulları. Bax, odur fiziki üsullar. Kimyəvi birləşməni bir-birindən ayırmaq üçün yalnız kimyəvi üsuldan istifadə etmək olar. Məsələn, 2000 dərəcə temperaturda tutaq ki, suyu parçalamaqla hidrogenə və oksigenə ayırmaq olar. İkinci fərq nə oldu? Qarışığın tərkibinə daxil olan hissəciklər fiziki üsullarla ayırmaq olur, amma kimyəvi birləşməni fiziki üsullarla ayırmaq olmur. Yalnız kimyəvi üsullarla ayırmaq olur. Üçüncü bir fərq. Qarışığın tərkib hissələri istənilən kütlə nisbətində qarışa bilər, amma kimyəvi birləşmənin tərkibindəki elementlər müəyyən kütlə nisbətində bir-birinə birləşə bilər. Tutaq ki, bir dənə su molekulu 2 qram hidrogenlə 16 qram oksigenin birləşməsindən əmələ gələ bilər. Amma qarışıqda istənilən bir kütlə nisbətində qarışdırmaq olar. Sonra qarışığın əmələ gəlməsi zamanı nə istiliyin ayrılması, nə də udulması baş vermir. Amma kimyəvi birləşmənin əmələ gəlməsi zamanı ya istilik ayrılmalıdır, ya da udulmalıdır. Biz onu gələcək dərslərimizdə eksotermik və endotermik proseslər öyrənəndə eksotermik istiliyin ayrılması deməkdir, endotermik isə istiliyin udulması deməkdir. Deməli, bax, bu da oldu, qarışıqlarla kimyəvi birləşmələri bir-birindən fərqləndirən xüsusiyyətlər. İndi biz keçən dərsimizi qısa şəkildə bir təkrar eləyək və bununla da dərsimizi yekunlaşdıraq. İnşallah gələcək dərslərimizdə həmin bizim bura qədər biz kimyanın ilk anlayışlarını artıq yekunlaşdırdıq. Buna aid test toplusundan oxşar tipli testlərdən, məsələn, topluda bilirsiniz də, oxşar tipli 2 dənə, 3 dənə testlər olanda hərəsinə aid bir nümunə testlərin izahına da baxarıq. Biz keçən dəfə dedik ki,
maddelerin, mesela kimya dedik ki, maddeleri öğrenir, onların tərkibini, quruluşunu, sonra alınma üsulunu, xassələrini öğrenen elmdir. Madde deyəndə biz gözlə gördüyümüz nə varsa, hamısı maddələrdən təşkil olunur. Bir dənə, biri var cisim anlayışı, biri var maddə anlayışı. Bunları bir-birindən fərqləndirməyə bacarmalıyıq. Məsələn, biz alüminium qaşıq deyəndə söhbət cisimdən gedir. Amma alüminium qaşıq nədən əmələ gəlir, nədən təşkil olunur alüminiumdan? Alüminium artıq nədir? Maddə. Və yaxud deyirik ki, stəkan. Stəkan cisimdir. Amma stəkanın materialı, stəkan nədən əmələ gəlir şüşədən? Şüşə nədir? Maddədir. Və biz görürük ki, bəzi maddələr var ki, tutaq ki, xörək duzu ilə şəkər. Onların bir-birinə həm oxşar xüsusiyyətləri var, həm də fərqli. Məsələn, oxşar xüsusiyyətləri nədir? Xörək duzu da şəkərdə, ikisi də ağ rəngdədir. Sonra hər ikisi suda həll olur, hər ikisi bərk kristal maddədir. Bəs fərqli xüsusiyyət nə deyə bilərik? Xörək duzu şirin, şordadır, amma şəkər şirində də malikdir. Bax, bu olur nə? Maddələrin xassələri. Maddələrin demişdik iki cür xassəsi var, fiziki və kimyəvi. Maddələrin fiziki xassələri dedikdə, onun rəngidir, iyidir, dadıdır, sıxlığıdır, ərimə və qaynama temperaturudur, sonra suda həll olmasıdır, istili elektriki keçirməsidir. Bunlar maddələrin fiziki xassələridir. Maddələrin kimyəvi xassələri dedikdə, maddənin bir maddənin başqa bir maddə ilə qarşılıqlı təsirdə olması, bir maddənin başqa bir maddəyə çevrilməsi, bu da onun kimyəvi xassəsidir. Biz keçən dəfə maddələrin fiziki xassələrinə daha geniş vaxt ayırmışdıq. Tutaq ki, dedik ki, maddənin fiziki xassələrindən biri aqreqat halıydı, bərk maye və qaz halında olur. Bu aqreqat halları bir-birindən, bir aqreqat halı başqa bir aqreqat halına çevriləndə o prosesin adlarını demişdik ki, əzbər bilməliyik. Məsələn, bərkdən maye hala keçmə, ərimə adlanırdı. Mayedən qaz hala keçmə, buxarlandırma. Sonra qazdan maye hala keçmə, kondensləşmə. Mayedən bərk hala keçmə, donma. Bir də demişdik ki, bərk haldan maye hala keçmədən birbaşa qaz halına keçmə olurdu sublimasiya. Sonra maddənin fiziki xassələrindən biri də demişdik, ərimə və qaynama temperaturuydu. Biz ərimə və qaynama temperaturunu bilməklə demişdik ki, istənilən aqreqat halını tapa bilərik istənilən temperaturda. Məsələn, demişdik ki, tutaq ki, X maddəsinin T əriməsi və T qaynama verilir. Özümüzdən bir qiymət verək. Tutaq ki, müsbət 30 dərəcə onun ərimə temperaturu olsun. Məsələn, tutaq ki, 230, müsbət 230-da qaynama temperaturu. Məsələn, biz demişdik, qayda necə idi onun hansı temperaturda aqreqat halı necə olduğunu bilmək üçün. Demişdik ki, ərimə temperaturundan sol tərəfə bir dənə B yazırıq. Ərimə ilə qaynama temperaturunun ortasına M yazırdıq. Qaynamadan sağ tərəf isə G yazırdıq. Məsələn, indi tutaq ki, bizdən soruşsa ki, müsbət 40 dərəcədə aqreqat halı nədir? Fikir verin, müsbət 40 dərəcə 30-dan böyükdür, ona görə bura yaza bilmərik. Amma fikir verin, 40 dərəcə 30-dan böyükdür, 230-dan kiçikdir. Onda müsbət 40 dərəcə budur. Deməli, müsbət 40 dərəcədə maye haldaymış. Sonra dedik ki, tutaq ki, bizdən soruşa bilər ki, 280 dərəcədə aqreqat halı. Fikir verin, 230-dan böyükdür axı 280. Bax, müsbət 280 bura düşür, deməli, qaz halındaymış. Və yaxud tutaq ki, müsbət 10 dərəcə, fikir verin, müsbət 10 dərəcə 30-dan kiçikdir deyə, müsbət 10 dərəcə bura düşür, deməli, bərk haldadır. Bax, bu qaydada biz ərimə və qaynama temperaturu verilməklə istənilən temperaturda aqreqat halını da tapa bilərik. Sonra dedik ki, maddənin fiziki xassələrindən biri də sıxlıqdır. Demişdik ki, sıxlıq nə, hansı aqreqat halda? Baxın, kütlədən və həcmdən asılı deyil.
bu qrafiklər hansı aqreqat halda olan maddələr üçünüdür? Bərk və maye halda olan maddələrdə. Deməli, əgər normal şart bərk və maye haldadırsa maddə, sıxlıq nə kütlədən asılı deyil, nə də həcmdən. Amma qaz halında olan maddələrdə kütlə ilə düz mütənasibdir. Onu da belə çəkə bilərik. Keçən dəfə demişdik, Rho M ilə düz, Rho V ilə tərs mütənasibdir. Bu isə bu iki qrafik qaz halında olan maddələr üçün ödənilir. Sonra maddənin fiziki xassələrindən bura qədər. Sonra biz demişdik ki, təbiətdən tapılan maddələr əksəriyyəti qarışıqlar şəklində olur. Saf halda olmur. Saf təmiz deməkdir də. Yəni o maddəni tərkibində başqa bir maddənin qarışığı yoxdur. Məsələn, saf su deyəndə o deməkdir ki, baxın, saf su o deməkdir ki, qabda yalnız H2O molekulları var. Suyun formuludur da bu. Yəni başqa bir maddə yoxdur. Və saf maddələr sabit fiziki xassələrə malik olur. Yəni onların, məsələn, saf su 0 dərəcədə donur, 100 dərəcədə qaynayır. Sonra suyun, saf suyun sıxlığı 1-ə bərabərdir. Amma görək dəniz suyunda bu dediyimiz fiziki xassələr sabitdirmi? Xeyr. Çünki dəniz suyu saf maddə deyil. Sonra maddələrin dedik ki, əksəriyyəti qarışıqlar şəklində olur və qarışıqlar iki cür olurdu. Bir var eyni cinsli, yəni ona homogen qarışıqlar deyirdik. Bir də var müxtəlif cinsli, ona həm də heterogen qarışıqlar deyirdik. Eyni cinsli qarışıqlar hansı qarışıqlara deyirdik? Gözlə görünməyən. Məsələn, xörək duzu ilə su, şəkər ilə su, məsələn, spirt ilə, eti spirti ilə su, elə havanın özü. Bunlar isə eyni cinsli qarışıqlardır. Gözünə görünmür. Sonra müxtəlif cinsli qarışıqlar amma gözünə görünə bilir. Məsələn, qumla suyun qarışığı, məsələn, neft ilə suyun qarışığı, benzinlə suyun qarışığı, yağla su və s. Bu isə müxtəlif cinsli qarışıqdır. Demişdik ki, eyni cinsli və müxtəlif cinsli qarışıqların ayrılma üsulları var idi. Eyni cinsli qarışıqların 4 dənə ayrılma üsulu var idi. Hansılar idi? Distillə, buxarlandırma, kristallaşdırma, bir də xromatografiya. Demişdik ki, distillə üsulu deyəndə o saat ağlımıza eti spirti ilə suyu gəlsin. Amma ümumi qaydada nə demişdik? Bir-birində həll olan maye ilə mayenin qarışığına deyilir. Və onların qaynama temperaturu müxtəlif olur deyə temperatur artırır. Hansının qaynama temperaturu kiçiksə, o buxarlanmağa başlayır. Amma qaynama temperaturu böyük olan qalır qabda. Buxarlanan həmin o maye digər qaba yığılır və bu olur distillə üsulu. Sonra buxarlandırma üsulu demişdik ki, ağlımıza xörək duzu ilə suyu olsaq gətirək. Amma ümumi qaydada nə demişdik? Suda həll olan bərk maddələrin ayrılma üsuludur. Sonra demişdik, var idi xromatografiya üsulu. Xromatografiya üsulunun tərifində demişdik ki, bərk maddənin səthindən maye və ya qazların müxtəlif sürətlə udulmasına xromatografiya üsulu deyilir və bu adsorpsiyaya əsaslanırdı. Adsorpsiya nə idi? Udulma. Sonra demişdik ki, kristallaşdırma üsulu da eyni cinsli qarışıqların ayrılma üsuluydu ki, ona da şəkərlə suyu misal göstərmişdik. Müxtəlif cinsli qarışıqların ayrılma üsullarına nəyə misal göstərmişdik? Məsələn, ayrıcı qıv, onun digər adı durultmaydı. Misal üçün, neftlə su, yağla suyu misal göstərə bilərik. Sonra, məsələn, müxtəlif cinsli qarışıqların ayrılma üsullarından biri də süzməklə idi. Məsələn, qumla su misal göstərə bilərik. Bir də, məsələn, maqnit ilə təsir etmə, tutaq ki, dəmir qırıntısı ilə oduncaq kəpəyinin qarşığını da, deməli, maqnitik köməyi ilə ayıra bilərik. Deməli, keçən dərsimizin də sual-cavab bu formada təkrar eləmiş olduq. Yeni dərsləri keçdikcə, əvvəlki dərslərdə bu qaydada qısa şəkildə təkrarlayarıq. Deməli, bugünkü dərsimiz bu qədər. Sağ olun.